Hüquq mühafizə orqanları tərəfindən Abşeron rayonunda əməliyyat keçirilib. Müsavat.com xəbər verir ki, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin əməkdaşları Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin 4 saylı Abşeron Ərazi İdarəsində xüsusi əməliyyat keçiriblər. Əldə etdiyimiz son məlumata görə, keçirilən əməliyyat zamanı idarənin rəisi, onun müavini və bir neçə əməkdaşı saxlanılıb. Məlumatda bildirilir ki, onlar xüsusi avtomobillərə əyləşdirilərək aparılıb. Əməliyyatın dəqiq nəticələri barədə ictimaiyyətə əlavə məlumatlar veriləcəkdir.